Hər vaxtınız xeyir olsun. Biz hazırda Füzuli şəhərindəyik. Bugün 24 ailə 92 nəfərin də torpaq həsrəti, köşkünçülük həyatı sona çatdı. Elə səhər saatlarına paytaxtdan yola düşən Füzuli şəhər sakinləri artıq Füzuli şəhərindədirlər. Hazırda Füzuli şəhərində onlara öz mənzillərinin, evlərinin açarlarının təqdim olunması həyata keçirilir. Qarabağ İqtisadi rayonuna daxil olan işğaldan azad edilmiş ərazilərdə prezident xüsusi nümayəndəliyinin əməkdaşı Eldar Seyidov və digər nümayəndələr mənzillərin açarlarını sakinlərə təqdim edirlər. Bununla da Füzuli şəhərinə köçən sakinlər, ailələrin sayı 119-a çatdı və 119 ailədə hazırda Füzuli şəhərində 441 nəfər yaşayır və köç Füzuli şəhərinə bundan sonra da davam edəcək, sentyabr ayı boyu da davam edəcək və ilin sonuna qədər Füzuli şəhərinə 846 ailənin köçürülməsi planlaşdırılır. Bunun üçün Füzuli şəhərində paralel olaraq tikinti, quruculuq işləri də davam etdirilir. Elgün, gəl zəhmət olmasa istərdim Füzuli şəhərində gedən tikinti, quruculuq işlərindən tamaşaçılarımıza təqdim edək. Hazırda yağış yağır çöldə və görünən kompleksdə 9 hektar kompleks, 9 hektar ərazidə inşa olunur və 38 çox mənzilli bina var ki, 846 mənzildən ibarətdir və ilin sonuna qədər də bu mənzillərə vətəndaşların köçürülməsi prosesi davam edəcək. Bunun üçün ərazidə abadlıq, tikinti, quruculuq işləri davam etdirilir və qeyd edim ki, köçən sakinlər üçün burada hər şərait yaradılıb, artıq marketdə istifadə verilib. Bundan əlavə vətəndaşlar gün ərzində ayrılmış marşrutlar vasitəsilə Əhmədbəyli qəsəbəsinə və Horadiz şəhərinə də hərəkət edə bilirlər. Onlar oradan alış-verişlərini edə bilirlər. Əlbəttə ki, bütün bu yaradılmış şəraitə görə ilk növbədə Ali Başkomandana təşəkkür edirik və şəhid ailələrin qarşısında baş əyirik ki, onlar nəinki Füzuli sakinlərinin, bütün köşkünlərin yurt həsrətinə, torpaq həsrətini sona çatdırdılar və hazırda açarların təqdim olunması mərasimi davam edir və növbəti buraxılışlarda biz köçəcək sakinlərin, bugün gələn sakinlərin hissləri barədə, onların fikirləri barədə müsahibələr təqdim etməyə çalışacağıq. Hələlik bizdən bu qədər. Buyurun, söz yenidən sizdədir.